Neyse, ustaya bir tane şakalatla çay verdik, ustanı belə yola saldıq, indi gedirik hara, özünüz görəsiniz, baxın. Davaya qaçdıq, qaçdıq, davay, so, so, getdi, işlə bitdi. Uzan, uzan buradan, telefon uzan, biraz işləyək, qalxı qurarıq. Uşam, uşam, uşam. Bax, deyirəm, qış gəlir, soyuq gəlir, sonra da demeyin ki, coşkun demədim, o polları soyuq olacaq, bir tədbir görün. Hava kütləsindən döşəməni qoruyun və döşəmə hər zaman ev təsasında qalır. Nəysə, bu başdolarımız deyir ki, coşkun, bu düz yerin izolyasiyasından çox, ən çox bir dərmə deşiklərə fişir ver, çünki ən çox hava gələn yer, bax, belə yerlərdir, plüksün qıraqlarıdır, fişir verin, bax, gör nə tərdə oldurur, gedir, elə gedir, bunu xey adamla həvəslənir. Usta, bu dükandakı peynadandır da, bunu alıb özüm də vurara bilərim də, burada nə var ki? Coşkun, dükandaşlar montajlı peynadır, onlar montaj üçün nəzərdə tutulub, yəni 2-3 il ömrü var onların. Bunları isə izolyasiya məhsuludur. Bunun funksiyası istidir, soyuqdur, səs dinləndir, kiftir, tərdir, buxardır, əşəratlardır, gəmricilərdir, heç birisi buna yaxın durmur və yuxarı da qalxa bilmir. Hə, usta, bildim, bir dənə şey mənim ağlımda qaldı, mən bunu vurandan sonra evdə şəpsindən gəzməyəcəm də, hə? Bizim polumuz buz kimi olur, ya. Hə, deyirəm də, evdə bu soyuğun bir çarəsi olmalı, ya, belə şey olmaz, evdə də şəpsindən gəzməyə olar, hə? Nəysə, qalan işlərimizdə səhifəyə baxın, özünüz görərsiniz. Mansar, püskürtmə köpüyü və yun izolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq səs izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.